Bizim bugünkü ziyafətimizdə Rusiyanın müxtəlif şəhərlərinə təşrif vuran qonaqlarımız iştirak edir. Surqutda yaşayan Azərbaycanın dostları mən atəşli salamlayıram. Süfan Dağlaroğlunu mən atəşli salamlayıram, bizim gözəl dostumuz. Sözsüz ki, Süfan qardaşımız milyon milyon Azərbaycanlara arxadır, dayaqdır, yaxşıların sırasındadır. Dahi Məhməd Araz yazır ki, yaxşılıq neçə min ilməli həna, nəsildən nəslə qalan varımız, fəqət yaxşılığı başa qaxana kişi deməyibdir babalarımız. Açığını desək, şəlalə dağları mərd övladıdır. Qır, bütün sədləri şəlalə təşqır. İldırım buludun, tufan dənizin, cəsarət kişinin istedadıdır. Eloba yaxşıları, cəsarət doğulanları həməşə sevir. Kim istəyir, yaxşılarla adı çıxsın yanaşı, zəhmət çəkib, əziyyət çəkib daş üstünə qoysun daşı. Oğul odur, körpü salıb, ellər gəlib keçir ondan. Öz kəndinə su çəkdirib, ellər içir buz suyundan. Qoy var olsun, min yaşasın Süfan kimi oğlanları. O əl tutur kasıblara, təşkil edir toy büsatı. Ulularımız deyib ki, əl tutmaq əlidən qalıb. Onsuz da bu dünya borçlar dünyasıdır. Bütün borçlar çatacaqdır. Yaxşı yaman nə satmışsan özünə də satacaqdır. Alıbsan sanacaqlar, qanıbsansa qanacaqlar, yanıbsansa yanacaqlar, didibsansa didəcəklər. Deyilməyibə bəs yerə, öz yerini bilsin hələ, toy düynə, xeyrə, şərə, gedibsənsə gedəcəklər. Elə odur ki, bu el, bu oba, bu dağlar, bu doğma yurt Süfanı özünə çəkir. Doğma yurdun obasına, elinə, bir də gözəl adətinə qurbanam. Loğman olan çiçəyinə, gülünə, anaların ismətinə qurbanam. Dağlarının havası xoş, adı xoş. Tüstülənən ocağının odu xoş. Meyvəsinin ətri xoşdur, dadı xoş. Bağbanının zəhmətinə qurbanam. Sərin sulu çeşmələrin öz yeri, bulaqları görüş yeri, söz yeri, eləyərük Ramiz içində qız yeri, sevənlərin ülfətinə qurbanam. Allah Taaladan arzu edirəm, qoy hamının balası sevsin, sevilsin. Heç kəsi sevməyəni heç kəs sevməz deyə bunlarımız. Ümumiyyətlə, o kəs ki dünyada sevməz, sevilməz, ilk bahar gələndə ilhama gəlməz. Sevginin qədrini bilməyən kəslər həyatda heç nəyin qədrini bilməz. Qoy bütün balaların çırağı yansın, biz həmişə toy düğünlərdə görüşək. Valla, bəlanın qabağını almaq çətindir, fələşlər göndərən bəladandırsa. Əslin tanıdacaq gecə tezi var, kimin ki mayası zinadandırsa. Dilənçi var, hasil edir diləyi, dilənən var, qızıldandır dirəyi. Adam da var itirəcək çörəyi, zatı qırıqlığı binadandırsa. Səfər oğlu sözlərindir əzbər, bu dünyada kimdir sənə bərabər? Bircə şamı söndürənməz min nəfər, onun ki yanması xudadandırsa. Qoy xudavəndə aləmi bütün balaların çırağını yandırsın Süfan qardaşımın şərəfinə. Dünya kiminə kef, kiminə dərdqəm. Bunları qanana yazığım gəlir. Duyub düşündükcə ömrün sonunu insanam, insana yazığım gəlir. Ömür yollarında ağardıb bir çək, atalar ay ellər alimdir gerçək. Cüt olsa sərçə də qalib gələcək, tək olan aslana yazığım gəlir. Bir an çatılmaz mı qaşı ovçunun, axmaz mı gözündən yaşı ovçunun, dəyəndə gülləsin naşı ovçunun yaralı ceyrənə yazığım gəlir. Zalim zaman kimi etdi bəxtiyar? Ürəklərdə kədər, həsrət, intizar. Aman Allah, dağlar boyda dərdi var. Bəhmən tək ozana yazığım gəlir. Dostlar, bu dünyada hər dağın öz adı var. Şah dağım da, kəpəzim də bircədir. Nəhəng kəslər, nəhəng ünvan qazanar. Sərçə elə zirvədə də sərçədir. Eşq olsun Azərbaycanımızın nəhəng oğlanlarına. Buyurun, Könül xanım buyursun. Keçib gedəcəkdir bu saxta gürür, vüqarın özünə gəlim olacaq. Sərin güllərini payı soldurur, baharın gülləri mənim olacaq. İndi isindiyin
quruyacaqdır bir gün itəcəksən dumanda çəndə. Bulağa üz tutsan quruyacaqdır, bulaqlar axacaq məni görəndə. Sən illər ilə toxuyan zaman, mən uçan xalçalar toxuyacaqam. Sən hicran nəğməsi oxuyan zaman, onda mən vüsaldıq oxuyacaqam. Möcüzə gözləmək gələn səhərdən. Möcüzə gözləmək gələn səhərdən. Bir səhər kölgəndən dallanacaqdır. Sənin pillələrin qurtaran yerdən. Sənin pillələrin qurtaran yerdən mənim pillələrim başlanacaqdır. Ay çarigahı araraq şurda dayansam, Şuri Şahnaz ilə dindirin məni. Əgər secahında alışıb yansam, yanar şüşlər ilə söndürün məni. Humayın artırır kədəri ahı, rasta düz deyiblər muğamlar şahı. Ölüncə dinləyim yetim secahı, sonra cənazəyə mindirin məni. Zabul laylam olsun şur nəvazişim, bayatı qazarla hələ var işim. Deyirəm biraz da dilşeş gəzişim, sonra məzara indirin məni. Əgər məzarda alışıb yansam, bayatı şiraz ilə söndürün məni. Evdə qəlbin tutulmuşlar, kənara çıx cəhana bax, bir dəfə də bağa gedib orada sərvirə bağına bax. Əvvəlcə gəz bağ bahçanı, sonra da get qəbristana, dostlarını gəl gör deyən bu xarabə məkana bax. Çox badamı göz görərsən, tara düşmüş quşlar kimi, həmişəli bağlı qalmış çoxlu püstə də xana bax. Mənəm, mənəm deyən canlar bütün yerin altındadır, torpaqda qübar olmuş qəmər üzlü canana bax. Ey xəqanim, ey xəqani, nə dayanıb bu dünyaya bağlanmışsan, bir qırpımda sən onlardan, bir qırpımda sən onlardan görünməyən nişana bax. Aman aman, yarım aman, yar ay can, yar. Üstümüzden geçti külək, üstümüzden geçti külək, gel zarafa şirin kələk. Biz mehriban haldeyik, biz mehriban haldeyik, gelin dostlar diyeyim gülək. Biz mehriban haldeyik, biz mehriban haldeyik, gelin dostlar diyeyim gülək. Hey!
iki daşı. Ne için küçülsen her qədəm baş. Sənin ürəyini astı iki daşı. Ne için küçülsen her qədəm baş. Süzülür gözlərin çatılır qaşın.